680 min dollarlıq malım yandı, təqribi 612 min zatda belə. Axşam zəng elədilər ki, mənə ki, rayonda idim mən, Beyləqanda. Dedilər ki, malın yanı tez gəl, dükan yanır. Ötən gün paytaxtın Binəqədi rayonunda yerləşən Evrohom tikinti materialları bazarında yenidən yanğın baş verib. Təqribən 22500 kvadrat metrə yaxın olan bazarın 3300 kvadrat metr hissəsi yanıb. Yanğın xüsusilə taxta, dik, boya, xırdavat materiallar satılan mağazalar əhatə edib. Mağaza sahiblərinin verdiyi məlumata görə 3-cü sırada yerləşən təxminən 10-a yaxın mağaza yanaraq kül olub. Mallarının böyük hissəsi yararsız hala düşüb. Gəldim ki də gəldim çıxdım bura. Gördüm kül olub. Heç bir kömək olmadı. Mənim əmim oğlu mənə zəng eləyir ki, misal gəlinəm dükan yanıb. Amma bazarın heç bir kəsi, heç kəs mənə müraciət eləmir. Tikinti aid nə deyirsiz varımız idi, iki dükan idi, birləşmişdi ofiş. Ümumi summadakı 250 minə yaxındı. Çıxan maldakı bunlardır, heç bir şeyə də yararsızdır. Gəlirlər, yazırlar, pozurlar, heç nə, yəni dəxilsiz bir şeydir. Onsuz da yazıb pozacaqlar, çıxıb da gedəcəklər. Heç nə də olmayacaq ortada. Malları yanan mağaza sahibləri bildirir ki, bazara heç bir sığorta şirkəti girmədiyi üçün obyektləri sığortalanmayıb. Sığorta eləmirlər buranı. Neçə dəfə müraciət eləmişəm, eləmirlər. İndi girəmiyor. Biz də sığortalının hamısına zəng eləmişik, heç bir sizə yəli eləmir. Hansı sığortaya zəng eləmişik, deyir, biz böyük bazarlara girmirik. Buradakı belə pisması, bazarın ən güclü sırası buradır, ən çox malı və baxalı mallar da buradır. Çünki hamısı taxta materialdır. Vannikdir, hamam ləvazimatlardır, ən bahalı mallar olan sıradır, kombilərdir, optovoyların yeridir bura. Yəni, ən balaca dükan 400-450 kvadrat. Ayada 2700-3800 arenda verir, kommunal ilə çıxır, gəlir, çıxır 5000-6000-ə. Bazarın sahibi nə deyir, sığorta ilə bağlı? Bazarın sahibi yoxdur, sığorta ilə də bağlı heç kimə müraciət alınmır. Heç kim heç nə demir. Sığorta şirkətlərinin böyük bazarları niyə sığortalamaq istəmədiyini öyrənməyə çalışdıq. Bəzi sığorta şirkətlərindən bildirildi ki, sığorta olunmazdan əvvəl obyekt və bazarların risk qrupuna daxil olub-olmadığı araşdırılır. Riskli olan obyektləri və hansısa bir obyekti nəzərə alaraq sığortalaya da bilər. Az sığorta sığortalayır mı? Sığortalamaqla sığortalayır. Dəqiq hansı bir obyekti onu deyə bilmərəm. Evrohom bazarı ilə bağlı isə qeyd olundu ki, yanğınların səbəbi bilinmədiyi üçün şirkətlər sığorta etmək istəmir. Şirkət hər bir halda qəza riskinə nəzərə alır. Azərbaycanda bir çox ticarət obyektlərinin yanğınlar baş alır. Ancaq heç bir səbəbi bilinmir. Sonunda formal olaraq nə əhaliyə bildirilir və yaxud da ki, nə ola şirkətə rəsmi məlumat verilmir. Həqiqətən fövqəladə vəziyyət mi oldu? Bilinmir, səbəbi bilinməyən bir şeydə şirkət girişmək istəmir. Obyekt sahibi isəsə icbari sığorta bürosuna zəng vurub tələb edib şirkətə rəddirə bilər. Tam ixtiyarı var. Çünki az üstündə bu icbaridir. Orada yer sahiblərinə əlavə bazarın yiyəsi var, belə deyildə. Nazirliyə müraciət olunmalıdır, fövqəladələr nazirliyinə. Oradan formal olaraq raport gəlməlidir. Hansı getməli icbari sığorta bürosuna. Orada qanun dəyişikliyi olmalıdır. Əgər şirkət riskləri nəzərə alıb, şirkət risklərini açıq şəkildə görə bilirsə, o vaxt müqaviləni yazacaq.